Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Washed monkey kimdir səncən? Yuğulmuş monkey kimdir? Səncə. Gir dəyiş də Xbox adını. Əşk qalsın da nə? Hə, okey, davay. Nəsən bilməli, hardan da? Allah meymun mənəm da heç nə. Sən meymun. Şakalattın meymun. Belə çıxır ki, siz bu oyunu nə vaxtdan da almışsınız, amma bir ildə bir dəfə də olsun girməmsiniz. Ha, ha. Nə vaxtdan da almışıq deyəndə Türk regionuna keçəndən almışıq. Çoxdan da, hə. Çünki endirmə düşmür, də əclaflar endirmə düşmür, salmırdı. Əclaflar endirmə... Aa, burada nə soxlanırsan? Hop. Mən soxursan? Ləzzətlənmədi. Oxlanmaq ləzzətlənmədi. Hündürdür, çox hündürdür, hə, yaddan. Məndə niyə açılmır? Vsyo da, indi görüş oldun sənə. Hə, vsyo zor. Yulmuş meymun babaşdı. Psychodub da burdadır. Babaş, illərdir səni izləyicilər axtarır deyə sən salamlama eləyirsən bugün. Aa, bir dəqiqə nə ilə götürürdün? Salam, əziz izləyicilərimiz. Sizlərlə yenidən görüşmək böyük bir sevinç hissidir. Bu arada mən sizi itirdim. Hə, yox, itirmədim. Bəli, bu arada uzun bir müddətdir təhsil həyatımla məşğul olduğum üçün bəli, bəli, oyunlara biraz ara vermişdim. Güyələ indi. Sizin də olan bütün gençlərdə Counter-Strike oyunları oynayırdı. Hard of Hard oynayır. Hard of Iron. Ayaq, Counter-Arada, ya. Gəlin, gəlin, şey tapdım. Bu, laboratoriyanı. Diyanaya, məndə burada daş var. Əhə, bu iki, əldən yığışdırmaq olmur onsuz da onu. Nə taratdın? Necə olmur? R. L? Ay, bilət. Ay! Bilirdim mənə kimsə yapışdıracaq. Oyla, qarışqa. Bu nədir? Bək, bək. Qoxdum, ala. Hə, hər materialı analiz eləyirdik. Yadıma düşdü. Analiz... Gəlin qarışqa məni öldürür. Niyə, niyə məni öldürür? Hə, oyunun 10 saniyəsi başlayıb. İki ölürsünüz. Diyan. Daşırım, nə qarışqa? Qaldırır. Diyan, babaşı da yiyir. Mən sizi tanımıram nəsə olsa. Hə, mən göyə xilas eləyirdim. Qaldırın məni. Qarışqaya bax. O, tüpürür. Hə, tüpürmür, uzaqdan gəlib prosta. Aaa, öldürdülər məni, qaçıram. Ə, bu məzələni siz başlayan kimi nə oldu? İçinə girin, içinə girin. Aaa, va, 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 içinə girin nədir? Qarışqalar mənim içimə girəcək bir dəqiqə. Ə, girdim laboratorun içinə. İndi at ulan daşlar. Aa, bu da girir. Ə, çıx buradan, çıx buradan. An oldu qabağımda, başına vurdum. Günümüzə, diriliyimizə bax da sən canı. Oy, yumruq vurdum kimisə götünə. Dava, ya, zor dalaşın. Ə, yumruq vur, ə, Max öləsəm. Diyan. Daşı analiz edirəm. Hə, hə, bir-bir analiz eləmək lazımdır. Mən o dəqiq yadımdadır. Bir-bir analiz eləmək lazımdır. Kraft eləmək nə ilə eləyirdik? Maraqlı sualdır, çox dəhşət. Ə, indi silah düzəldə biləcəyik. Eləməyin, aha, tab, yox, kraft. Tabı vurursan oradadır, reseptlər. Gəl bura, qarışqa, bura gəl. Gəl, gəl, dobilə qarışqadan yanına. Su burada var, bax. Aynı da, it. Aa, yox, çirkli su içdim, ay bura. Zibillidir. Yazıb özdə, nasty water də, ya, pis su. Poxlu su. Gəlin, biz siz nə qaraq? Birinci baza qurmaq lazımdır, ya sağ qalma, hörümçək, hörümçək. Məncə birinci silah düzəldək. Əslində, düz deyək. Qarışqalar təhləsə sonra bazamız. Qaqa, realist düşünür. Mən burada... Bu inanıldı. Qara Fatma var, onu öldürürəm. Öldürdüm. Qara nə? Qara Fatma cücü yoxdur. Əl vurursan. Mən niyə qaraları öldürürsən, Murat? Cavab edə, nə oldu cavab edə? Çindəki faşistə qarşı çıxıra. Sən haradasan, suyu haradan tapdın içməyə? Ağacdan. Aa, ayaqqabı, ayaqqabı, ayaqqabı. Ha, ha. Cücüyə deyirsiniz, ayaqqabı. Hayda, hə, ya, ayağına taxır. Yadıma çıxdə, yazıq cücülər. Daş, daş lazımdır mənə. Nada.
Hə, tapdım bir dənə, hey. Və yaxdan ora buraxdım. Hayda, bateriyası qutardı. Bu qarışqa kimin arxasıca qaçır? Mənim deyil. Mənim də qaçmır, mən laboratoriyadayım. Uşaqlar, sual, harada ev tikirik? Laboratoriyaya yaxında yaqın ki. Bazanarda quruq, laboratoriyaya yaxın. Yo yo, burada bir dənə möhtəşəm yer var, mən tək oynayanda orada qurmuşdum. Gidək görək. İtilində. Bilsəm nə vaxt, bəlkə bir, bir il bundan əvvəl bir də iki günlük payladılar pulsuz, onda oynayırdı. Hə. Deyə bax, bu göbeliklərin yanında qurursan, prosto yerdən qaldırırsan, havada qurursan. Çünki bir müddətdən sonra gəlir hücum edirlər şeylər sənə. Ah, qalx. Əslində, bura yaxşıdır, çünki start... Kim istirdi? Start zonaya yaxındır. Gəl bura. Da, içdin, qutardın. Yo, yo, var bir də burada. Hə, o damca, hə, damca gördüm. A, mən sizi necə tapanmadım, hə, tapdım. Tap, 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 tap. Burada yanımda. Ha, burada kırmızı genelerden var. Ayda, kırmızı geneler nesel vacib bir şey verirdi. Yadımda da onları tığla öldürürdüm ama yadıma salamıram ne. Ayda, hücum eliyle bana. Bana tullandı üstüme. Xiyor. Yeni öl, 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 öl. Kırmızı gene nesel verirdi. Gözle gəlim, Allah. Gəlim sən xilas eləməyə gözle. Vəhşi qarışqalar var burada, o biri qarışqanı basıb çiyib çırptılar. Uy, boy. Hə, update gəlib, gəlib, update gəlib, təzə böcəklər gəlib, ehtiyatlı olun. Yine. Aa, şey elədilər. O biri böcəyə basıb çırptılar. Yerdə də qoydular meyti, mən də gəlib götürdüm. Zordur, ha. Deyəm, bu qırmızı böcəklər nəyə seçim vacibdir, ona görə onları yığın, deyimsə. Ya öldürün, görsəz. Gözdə bir dənə investigate eləyim, görüm nədir onlar. Nağdı biləm ki, kabeli yiyən qarışqaları öldürmək lazım, şeyləri, genələri öldürmək lazımdır, nağdı. Olar heç. Qarışqa başı şey elədim. Red unworked hit mod. Ayda, mən az bir şey açdım. Nə oldu, nə götürdüm? Ha, daş çoxlu qırdım. Baxın, görüm nə gəldi. Hara? Haydi, yenə mən az bir şey açdım. Ay, yay, dəhşət çoxdu da. Yəni, bu dəqiqə bilmirəm də mən hara baxım, nəyə baxım. Həqiqətən. Bu genələr çox agresivdir. Baxıram bayaqdan, hər şeyi öldürürlər. Siz nəylə düzəldirsin? Həsəb Allah. Nəyi? Ayda, burada bayaq şeyi görmədim mən. Otamayı. Göbələyə kəsmə olur. Ha, amma yekə göbələyə yox. Daha güldür ol. Hə, ikinci səviyyə olmalıdır. Bir yana bundan dayan. Yemək burada. A, su. A, su varsa demək bu suyu sonra biz şey eləyə bilərik də. Qaynada bilərik. Həmizcə bilirik. A, əlaçı, qəşək. Mənə elə gəlir. Yəni belə bir sual. Yo, yo, olmur. O elə olmur. Şey, gözləyin, onu qoymayın ora. Orada lazımsızdır. Zat, o nətə kraft elədin? Yerdən atar şey kraft eləyir deyə əsəb oldum, tapamıram. Tabı vurursan, orada krafta girirsən, seçirsən də. Kraft. Divar zat yoxdur axı. Nə mənada? Krafta girirsən. Diyan. Divar, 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 divar. Divar tapamıram hələ ki. Diyan, diyan, diyan. Bizdə var divar zat. Yox. A, workbench lazım deyil təsadüfən. Ya ya ya, gözdə bunu aparıb investigate eləmək lazımdır. Aha, a, düzdür, hə, düzdür, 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 düzdür. Ha, indi açılacaq gözdə. Hə, vəsio, hamısı şak-şak açıldı. Crafting-də də... Crafting-də də, nəsəl nəmal... A, vəsio, açıldı butana var, binə falan. Trail marker falan var. Çökəlləm. Gəlin bir dənə bundan qoyaq, yerini bilək deyə bunun. Burada suyu sən nətər toplayırsan, hörümçək gedib öldürürsən, hörümçəyin toru ilə şey düzəldirsən, paltar asmağa və şilka kimi. Səhər gecə olanda orada yığılır su, oradan da gedib damcı ilə yığırsan şeyə, qozanın içinə. Ayda elə bir şey yadımda adama. Nəysə, mən bir dənə işarə qoydum, bilək hardadır şey. Stansiya. Slurry nədir? Nə? Slurry. Plant slurry. Şey, slurry şeydir.
Ben de denedim de onlar. Bir den denene. Larry. Larry. Hop da buradadır bak ağacın altında. Tam burada. Şeylerde olur, budaklarda olur. Oh. 3 4 5. Ben diye ses şeyler koydum yere. Ayda gözde septim gözde. Biz bunları koymamalıydık yere. Ha ne ya? Yere odunlarla şey bunu bu bir dəqiqə yerdə olacaq şey. O mən deyiləm, brat, yanındakı babaşdı, mən... Tikmiyim. Hayda, düzdür. Tikmiyim indi. Yox, tikmiyim, gözləyəm nə deyir. Baxım. Hayda, o uzun ağaclar var idi burada. Bu arada B düyməsini vurun. B düyməsini vurun. Hə. Aha. B düyməsindən daha şey... Craft menu var imiş. Nice. E-nə basanda daha da... O sen. Topun arxası tərəfdə gəl görüm. Al, ölü qarışqalar zətlər var. Yığışdır qarışqalar qaça. Zəhər, zəhər, zəhər. Ayda qaç. Ayda. Zırt gəldim mən ora bax zırt. Brat, deyir qaranlıq olur, shelter dik. Deyir oppan. Zəhərləndim. Gəl. Nəzi götür. Qalx, qalx. Qaç, qaç. Zəhərlənmədin sən. Mən göbələklərim var. Mən göbələklər çox az doldurur göbələklər. Hə. Sən göbələyi hardan tapmısan? Mən bayaq var idi, dedim gəlin götürün. Mən gəlib götürürəm. Osta hamısı yedim. Bu nə idi? Çox az deyə. O nə idi elə? Kimsə iyisini vurdu da boğulduq, başımı çatladı. Həqiqətən. Ayda qarışqalar o biri cüzəyə hücum eləyirlər. Burad, burada hər şey. Burada hər şey bir-birinə. Vəhşi həyatda hamı bir-birinə hücum eləyir. Ha, taksla gəlin uşaqlar, gəlin şey tikməyə lazımdır. Şey, adı nə idi? Tort üçün şey yığdım. Clay. O qırmızı zəhər. Tort üçün tort? Torç, torç. Hə, torç. Şıx. Ay sağ ol, deyib bundan lazım idi bizə evin altına. Belə qaranlıq deyə, qaranlıq deyə niyə belə çox o üz bu üz qaçırsınız? Mən desən ürək yemirsiniz. Mən trisep axtarıram da, o olmasa nə tikə bilmirik heç nə. Mən öz həyatımı təhlükəyə ataraq trisep axtarışına çıxmışam. Eşq olsun. Gecəni keçirərdik, hamımız gedərdik, deyə? Olaq, səhə cücü zənn elədim. Murat üzülürsən. Uşaqlar, itətə qədər trisep gət şey, o sarıdan tapmışam, gəlirəm yanınıza. Tristep, nə? Mənə quru şey lazımdır. O şey, ya, var məndə, gəlirəm. Qurd. Hələ tapdım. Quru şey. Aa, quru şey. Qurda asım da bura. Yeyilməli olmayacaq. Abi nə ilə asırdılar? Brat, eni vurursan oradan seçirsən. Evet. Relocate demir. Hə, bu da E. Bu da pişirdi, qoyduz da. Bəs mən yeyilmirəm. Göbələyi kəşf eləmək istəyirəm. Olar. Hə. Analiz üçün bir dənə yer var. Yəni kimsə nəsə analiz eləyəcək. Qırma. Ortadakı bir şey deyir. Nə vaxt? Nə vaxt yeyirik? O, göbələk spu kəşf elədi. 30. Ay, zəhərləndim aşı. 40 saniyə sonra. Niyə zəhərləndin? Mən niyə zəhərləndim? Yox, ə, kimdir yaşıl? Mən. Ozluq. Pişməmişdi o cüzü. Yaxşı pişirəmirsən, Murat, bir də pişirdim. Murat, sən tez götürdün. Birinci dəfə zəhərli gələ bilər. Ab, zəhərlənirəm. Get su iç. Get üstündən su iç. Qatıb ye. Şənə hardan bilirsiniz? Bir mənim. Bir götürmək olur, əl işarəsi gəlir. Elə-belə, yiyə-yiyə. Yiyə görə olur yemək zədə. Biri bir şey. Sən götürdün, yoxsa mən? Sən. Hə, tamam, bunu sən. Hə, rəngi dəyişir, rəngi dəyişir. Bu şey. Allah haqqı nəsə qışqırır. Görün, mənim kravatımda yata bilirsiniz. Hanı sənin kravatın? Burada. Özü görmürəm, ola qaldı kravatı. Hə. Yüz. Yüz elə. Mən də elədim. Sleep elə 8 saatlıq. Hadi gör, eşitdiniz. Ay bilə, tez yatın. Sən ora niyə çıxırsan? Mırta. Gözlə dur görüm onsunda.
Bəli. Oyunun pilinin tapdı. Babaş o. Wizard baba. Wizard babaş. I activated God mode ya. Ama getmir. Alar. Bizim tərəfə şey gəlir. Demə hörümçək gəlir. Ya ya hörümçək deyil. Qarışqatsa. Ya ya qırmızı belli var. Nə idi? Hə, şey nə deyirlər buna? Bizdə bilmirəm. Gəncə tərəfdə ucu baba deyirdilər uşaq vaxtı buna. Para para büzən. Para büzən? Hə, para büzən. Canı çoxdur ya bunun. Canına bax bunun. Beni də mən tapdım Sayko. Gözdə belinə şey vurum. Vurma ha, heç nə. Canı çoxdur. Vurma düz deyir. Qətiyyən. Hələ ki yox. Hələ ki yox. Hələ ki yox. Heç nə. Qurur qurur. Qurur qurur. Danışıram böyle. Qurur qurur. Qurur qurur. Deyir zorsuz işləyin. Hə, işləməyən işləməz. Ha, hörümçək! Yox! Hörümçək qaçsın. Qaçsın. Kim vurdu ona? Heç kim. Prosti gəlir də arada belə. Ömrümdə heç o qələ qışqırmamışdım sənə. Ah, fundament dikmisən ya məli başdı. Dandelion. Dandelion məndə də var burada glider. Bu lazımdır sizə yoxsa? A, o şey yo yo o bir dənə götür saxla həmişə özündə. Hündür yerdən tullananda götür əlvə yavaş düşür. Ə, yadıma düşdü hə glider söhbəti. Yəni yeməyin ağaraq. A, edər. Vəziyyət gərgindir. Burada upgrade. Mən başım 4 şeydə tikim. Səviyyə 3 açma. Aa, yemək üçün sən nə edə bilərsən? Göbələk əkə bilərsən. Han, ay, əhmək söhbəti deyil. Göbələk supu düzəltmək lazımdır. Göbələyə ək ki, sonra çoxlu göbələk olsun ki, sonra çoxlu su bişirə biləsən. Göbələk əhmək üçün yer olmalıdır da. Oy. Zat da. Bəs bəyəkləri o qırdığımız yer var idi, o haraydı? Püfü qırdığımız yer var idi, haraydı orada? Qırmışam qalıb tutaqlar, yani yerini itirdim. Nəyi deyilsən, neysən? Həmin sən, çünki biz götürdük orada, yığışdırıb gəldik. Yo, mən 2 dənə idi, birini də mən qırdım. Bilmirəm. Araydı ora boşu qalıb qalan tapdığınız yer. I really don't know. Deyə, mənə yekə başlı qarışqa lazımdır. Nəyə sən yekə başlı qarışqa? Şey, güclü silah düzətmək istəyirəm. Qırmızı qarışqalarda yəni. Onsa da hamısı qırmızıdır. Çünki adı elə Red Working Ant-dır da yəni. Working və qırmızı fikir ver. Ay da hörümçənin yanına gəldim. Ay da gəldim. Bəsdir, rasist. Ay düşdüm, göydən düşdüm və canım indi hə belə çıxış getdi. Mən niyə şey düzəldəmirəm? Millət hörümçək özü çox pis görsənir ha. İyrənc görsənir ha. Bu gəlmə də niyə sən gedib hörümçənin yanına? Bayaq mənə deyirdiniz. Söhbət onda deyildi, söhbət ondadır ki, bunu niyə elə görsənir? Gözə yadından çıxıb bunu dəyişmək yadından çıxıb. Qoydursun elə daha maraqlıdır. Dandelion tapdınız, ağac. Dandelion yox. Mən deyirəm birini tapmışdım, qırmışdım qaldı orada. Dandelion nəyə oxşayırım? Hə, bildim özü o nəyə oxşayır. Gözlüyümdən yemək yeyib gedirəm. Nəyə bax, zontik oxşayır. Hə, onu hardan dəyişir? Custom game settings. Uşaqlar, bizim evin yanında Dandelion var. Gəlirsiniz. 2 dənə özü də. Gəldim. Evində yediyim tikintimizin yanında. Gördüm. Aç, sən də fəndi niyə açıq qoymuşsan? Zordur. Mənə tərəf bax. Gördüm. Bu oyunda xoşuma gələn o ki, çox hündür tullanmaq olur. Ay, şey, hardan açırdıq biz hörümçəkləri? Burad, o yığışdırıblar ya o parametrləri. Zarafa deyirsən? Bilmirdin. What? Zarafa deyəm, yığışdırmıyıblar. Parametrlərdə yer var, amma eləmə də, qoy bilə qalsın, maraqlıdır. A, deyirəm, mən iyrənirəm, ay kişi. Mən də iyrənirəm, sən öl. Ay, yox, məndə tranofobiyadır, nədə ondan var. Araxnofobiya, Burad, o məndə də var.
Araq olsun, ondan deyirəm var. Burad, məndə də var. Bozduq sizə. Ürəkli ol, o məndə də var. Özdə hörümçək yuvası var, burada yadıma gəlir, getmişdik bir dəfə. Yadındadır mı? Düşdüyü ora respawn ola bilmirdi, çıxa bilmirdik. Mən orada üstümə şey gəlirdi, prosto görünməz bir şey gəlirdi, hələ onu tiksinirdim. İndi o boyda şey gəlsə necə olacaq? Ana hörümçək. Mən bir dənə tapdım abi, bu tanxilyon. Yıxılırdım, son anda tullanabildim. Eşk olsun. Mən üf-püf tapdım, kim gəlir köməyə? Mən qucağım doludur. Üf-püf nədir? Qucağı boşalt, ala üf-püf də. Burada doludur, mən də ondan gətirəm, aparırım. Biri, oy səni birə gədə birə. Al, əlavə gətirdim onlardan da bura. Babat fundaş olan. Gəlin. Biz nəyisə kəşf eləməliyik ki, şey olsun. Yaxşı olsun. Yox, elə bil ki, şeyi tapa bilək. Bir dəqiqə pol patolog düzəldənmirik. Əsas da pol. Mən burada gözləyirəm, gəlin üf-üfü götürəyin. Ayda, bura bax. Septim. Bayaqdan bu gezirmiş şey yerdə. Şey, lapatka lazımdır buna. Brat, ona lapatka lazımdır. Qurt dedirəm, bir var yox, adam gəlib keçir, hə. Aa, hayi. Qarışqa yer məni. Gəl, başını qarışdır, mən də arxadan vururam. Üf, büflər tapmışam, gəlin. Babaşka kömək ilə dala. Yoldum, öldüm, öldüm. Ölümünə döyük. Babaş biri də gəlir, qaç. Babaş qaç. Babaş qaç. Babaş qaç. Evin sizə girdə. Burad. Bu ot kəsirdi bağına. Hə, bu, belə. Bunu görməmişdim heç. Ala. Bu, bir dənəsində yarım sıx işləyir, bax. Hə. Şey. Klapkanı basmaq lazımdır. Bastıq, şeydir. Buna bax, lazerə bax, miqat deyir. Orada gənələr kabeli yiyir. Hə, düzdür, kabeli yiyirdi. Gedək öldürək o gənələri. Yaxşı, getdi gənə öldürməyə. Gənələrdən babat yemək çıxacaq özüdür. Hə, getdi bilət, gənə yarış şeyi. Ayda, burada mağaranın içinə girməlisən, qarışqaların şeydir. Özdə gəl, mən mağaradan qorxmuram. Mən də qorxmuram, hörümsək yoxdur burada, xatırladığım qədər. Birdən olsa. Uyda. Zato burada bir dənə yekə tarakan var. Bildiyin tarakanda yəni. Onları sevirim. Gələ, gəl, gəl. Mən həşəratda sevirəm. Gələ, hərə həşərata fob. Fob yox, fil. Özdə babaş üçün ox yığıram. Bunlardan yemək çıxmır ha. Nəysə, mağarada özüm həll eləyirəm. Sən işində ol. Tamam. Otun başına çıxmışam. Düşsəm, meyitim çıxacaq. Babaş, sənə görə gör nələrə qatlanıram. O işıqlı şeylər tapdım. Şarikləri. Yaşıl. Hə. Burası da sumkam doludur, deyəm bunu ataq, bunu da ataq, bunu da ataq, bu lazım deyil. Başqa nə lazım? İmtihandan qabaq mən. Araqla. Kvarts. Ayda, kvarts üçün şeyim yoxdur. Xüsusi silah. Nəyin? Xüsusi silah lazımdır kvarts üçün. Lazerlər açdınız ki, otlar çəkdik. Ya, yox, gözdə. Qalar, mənə baxın, haradayam. Gül kimi göydə şey deyirdim. Otlar açıqda axı, bax. Ona otu kəstim mən, otu kəstim. Açdım yolunu. Niyə xarab oldu ki? Çünki orada... Çünki oyun qutarardı yoxsa. Hörümçəklər nəsə qutdalıyıb orada. Hörümçəklər deyil, orada başqa temalar var.
Gedək baxaq da, əvvəlki köhnə bölümlərə yəqin ki baxmayıb adamlar təzələr. Gedək onlara da maraqlı. Onda deməyəcək orada. Ha. Mən burdan tullanmaq istəyirəm. Prosta bilmirəm nə olacaq. Glider lazımdır. Gliderin varsa tullan. Gliderim var. Tullan da. Nə biz indi hara gedirik? Haradasınız siz daha doğrusu? Sizi bilmirəm, mən kvarts eşəyirəm, axtarıram. Da doğrusu dağıdıram. O 500 science tapdım. Left shift. Left shift nədir? Might Rider tapdım, nəsə tapdım. Dən gən arxamca düşüb, oğraş elə bir səs çıxardır ki. Gəl bura, gəl amıq, gəl. Getdi. Nə istəyirəm məndən? Uşaqlar, kvarts yığmışam çoxlu. Gəlirəm kvartsı kəşf eləməyə. Gözlə gözlə... Hə, yaxşı. Bir dənə saxlayacam sənə. O, repair tool kəşf elədik. Təmir. Zor. Bir də işıq, lampa. Slime mold torch. Valla zor deyə cooldur. Adam özünü... Millet... Moteldə hiss eləyir. Asit glant kimdə var? Burad o nədir ilk dəfə deyişdi. Havaş, babu sənin üçün gəlsin. Nə gəldi Burad? Mən də gözləyirəm. Of şeyləri. Yataq bəlkə. Bəncə də. Yəni yataq. Yatmağına yataq. Ah, nə oldu? Ayda 8 saat təzə tamam oldu. Davay, bir dən də yatın. Ayda yatmaq olmur. Əşsər deyib. Səhərə doğru gözləyib yox. Saat neçədir ki, arda görürsün sağda. Yəni, daha mən hiss edirəm. Saat gecə 3 deyə, nə səhərə doğru. Ay, taba basıb baxın. Şey, The Forest-də yadınızdadır gecə oyanmaq nə demək idi? Yaxında düşmən var, aborgen var, o deməkdir. Yavaş danışın. Yox, sən mi danışdın onu? Yavaş danışın. Bir dənə işlərlər. Burada şey var, bax, böcəyi... Ooo! Böcəyə bana da zor ışıq vurur. Bu nə də? Öldürmək lazımdı onu. Öldürək. Bu öldürəndə götündən şey çıxırdı. Generat özlədə. Ayda çox. Gözdən yuxarı çıxıb tullanım üstünə. Hədiyənə sal aşağı. Qırılmır bu. Ayda bu qırılmır, ağır şeydir. Gözdəyim, burdan... Gözə. Ayda daş yoxdur, daş atardım ona. Davay, daş at. Yiyəcək hepsi o. Canım polunu da öldürəcəm, davay. Erlə, Murat, erlə. Oy da, professional. Vecinə deyilir. Ya da vecinə deyilir. Gözlə gəlirəm məndə. Xıyara bax. Ölməyəndən sonra hac etdik. Aa, qorxdum. Aa, onu bu onu. Onu bax, gözləri qırmızıdır. Görmə, qoymayın, öldürün məni. Ayda nəfs qorxdu mən. Zaharlasız. Arxamca düşüb, qoymayın. Oy, bu nə, bir dənə qoydu, öldürdüm. Gəl, qoy gəlsin, gəl bura. Canı çoxdur, o bir səhşəratda kimi. Gəl bura. Səhşət vəhşid, ye bu. Az zordur, bura gəl. Bura gəl. Al, öldüm. Digit. Amma ləzit elədi. Ə, buna oxla vurmaq lazım deyə, belə ölmür. Oy, bulə, ağacın arxasını düzəlmişdim, qoydum. Ah! Daşla qoydum bir dənə, sən öl. Kimsə gəl qaldırsın mən. Murat, burdan mənə baxır, ey o. Danışmaq ol, Ay, bu Firefly-dir ya, açı. Sən nə bilirdin, Murat? Zırdırama. Davay, götündən vurun. Xıyara bax! Ay, öldüm. Xıyara bax, buyur. Oh! Davay, gəlləm. Tüfürdü. Özü çox pis tüfürdü. Bura gəl. Ay da, baxmadım. Öldürdüm! Gəl mən qaldır da. Nə düşdü üstündən, loot?
Gözde gəyib şeyləyirəm, investigate edirəm. Nə düşdü də? Nəsə düşmədi üstündə? Yo, elə meydə düşdü. Violu, sement, nə bilim, nə düşdü? Gözde, məndə də olar. Aha, qəşə şeylər tapdın ha. Onun başına lampa düzətmək olar, hə? Tabii ki. Ay çok korkuluydu o. Falan dedi. Ama çok zor idi. Sen de. Gidiyorum seninle dolaşaq. Ta tuz qağı olmuş. Ta tuz qağı olmuş. Ha, Evelyn ne pis korktu. Git diye bile törüm sen üstüne bak bir şey. Ay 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 o kadar. Ben bir şey soruşum hep. Biz niye evi burada tıçtık ki? Daha doğrusu. Şeydi. Stratejik mövqeydi. Oo deyirsən. Mən deyirdim bəlkə ağacın yanında ilərdik ki rahat olardı biz. Aa, ona da atdıqdı. Nə mən nəsə aparıram özüm üçün. Burada şeyini var. Burada qınat var. Öldürəndə belə elə. Üh. O şeydi. Fuz verir. Götürdüm dayı fuz verir. Ano, ano, ano. Getdi dayı öldü. Verim də fuzanı. Fuz istəyirəm. Fuzi istiyorum. Al sana biraz fuzi. Ver o fuzini bana hanım. Taku sen niye buralara gelmişsin ve bana burası çağırırsan? Ya burada hörümçeyle var ama sen için fuz öldürmüşüm. Gel onu götür. Ha, diyeceğim ki ben bak tol şey olmamış. Tor da ok olmamış hörümçeyle zaten ben ne değil. Ha, yani, hörümçeyle biraz... görmür beni. Narahat olma gel buraya. Beni görecekler. Ya da gören değiller de. Ala puz. Aa burada. Burada stansiya var bir dənə. Qaqa, Vivil, Vivil necə fuza çevirirsən ki? Burad. Hayda, onda fuz başqa şeydir. Burad. Burada stansiya var idi və mən shell analiz elədim indi. Oh, grinder, grinder, blender tapdım, blender düzətməyi. Uşaqlar, blender düzətməklə sandıq düzətməyi öyrəndim. Blender düzeltmeyi o demektir ki, indi size yemek pişirebileceğim, sup zat. Mercu supu, o mercu supunu düzeltsene blender, bak ondan. Aşbaz, o, aşbaz. Smoothie station. Smoothie de düzeltebileceğim size. Döner smoothie, döner smoothie. Aaa, örümçekler! Mene kömək eləyin beyler, mene örümçek balaları yiyir. Örümçekler, mene kömək eləyin beyler. Zor getdi. Ha, qoz sındırıram burada. Aa, hörümçək. Qoz. Getdi mamasını çağırmağa bu, nə? Alar, indi evə gedib, konkret su stationı düzəldə bilərik. Amma, nəsə, evə gedib bunları qoyaq, mən özümü riskə atıb gedib hörümçək toru qıracam. Burad, burada şeyler görürüm. Təzə həşəratlar. Həşəratları boş verin, evə gedirik. Var da bizim üstümüzdə bir səndə şey var. Zırzıramadan yenə var. Bir də arı var. Gəlin getdik. Evə, evə, evə. Qaçdıq evə. Amma evə. Qoca kanka adamı yirdi. Yax, vurmasan yox. Bəs vursan gələ. Vur, əslində onunla da dalaşa bilərik. O Firefly öldürdüysə onu da öldürə bilərik. Prosto Firefly evin yanında idi. 15 dəfə öldük hamımız. Ha. O da düzdür. Ay yox, ehtiyac yoxdur, ehtiyac yoxdur. Vurub özünüzlə gətirə bilərsinizsə. Vurub özünüzlə. Uçur evə, uçan bilər. Amma düş dalımca. O lap yaxşı, uçmaq daha asandır, uçurmaq. Grab Group var, Grab Group nədir? Glup glup. Sənə Grab Group, Grab Group nədir? Şurup şurup grup grup. Grab grup grab grup. Grab grup grab. Hadi ağa grab grup nedir? Grab grup grab grup. Bu ne dala? Dala. Bu ne kazandı? Şey dala su zadı. Koy koy koy. Ey. Ev, o bir evin yanına niye koymuruk ki? Biz de getiriyorum. Bütün her şeyi buraya yığırıq da. Grab grup, grab grup. Brat, mən götürüb aparım. M hərfini vursa xəritə açılır da bilirsin. Ay yox, ora mənim şeyimdir, iş yerim. Apar o tərəfə. Apar o tərəfə, yeməyi iş yerindən uzaq tut.
Aydan ben gelirim. Seher açılsın. Ben hörümçey toru götürmeye gideceğim. Ay yatırıq ya yok. Brat Minecraft. Çünkü hörümçey toruyla şey eləmək olacaq. Ben bunu təklif eləməyim düzgün deyil. Mənə normal cavab ver. Gel de yaxşı ki yataq. Mən bugün de yataq. Sonra yatmırıq. Aday siz təklif edirsiniz. Harada yatırsınız? Yatmağı da getirmişsiniz. Mən getirmişim. Köçütmüşəm bizi full bura.